təcrin məbətə şərh. Demək ki, mən dil və hərf dəvrimi ilə bağlı çəkdiyim videonun altında biri yazıb. Erməni yazıb, sən də bunu dəstəkləyirsən. Get tarix oxu. Tarix oxu. Tarixi deyə qərbdə deyirlər sanki tarix belə bir vərəqdir və onu oxuyursan və ya tarix bir kitabdır, onu oxuyursan bitirdin. İnan ki, desən tarixlə bağlı danış 10 cümləni üstüstə qura bilməzsən. Və yazıram. Birincisi salam, ikincisi də salam. Üç Görürsən, bu video kəsittir. Zəhmət çək tam bölmə bax. 4. Tarix dediyin çox qatlıdır. Danışanda konkret mövzu danışılır. Yoxsa sənin kimi xam xayal çoxdur. Hər əbici cümlə bilir, amma gözləyir onun bildiyi deilsin. Vətərzadə də əlaqə etmişəm. O da doğrudur, səhvdir, bəlli deyib. Östürsə bir çoxu tərəfindən yazılıb. O dire Erməni yazır. Niy Erməni yazıb indi bəlli olacaq. Və Akop dilatsa, Vətərzadə yazdıram ki, Martayan Tap bunlardan biridir. Demək ki, Atatürk zamanında dil devrimi zamanı bir çox dilsi, alim, tədqiqatçı iştirak edib bu məsələdə və bunlardan da biri Akop dil açardı. Dil açardı ona daha sonra Türkçə soyadlar qanunu gəldikdə bənlər. Onun əsl adı Akop Martayandı. Və yazıram, Akop 9-10 dil bilir. Bura əski türkçə, uğurca, türkçə, fransız, rus, ingilis, yapon kimi dillər daxildir. Neçə dil bilirsən? Tarixi 3 cümlə ilə oxumaqla olmur. Heç çox kitab oxumaqla dolmur. Oxuduğunuzu anlamağa baş və düzgün analiz etmək üçün obyektiv olmaq lazımdır. Şərhim video rolik olaraq paylaşılacaq. Doğrudan qəribə bir məntiq var. Atatürk dil devrimində bir Ermənidən istifadə edibsə, demək ki, Atatürk pisdir. Həmin Akop Dilasar 9-10 dil, dil bilir. Eski türkçə bilir, Uyğurca bilir, Yaponca bilir, Rusca bilir, İngiliscə bilir, Fransızca bilir. Yəni dolayısıyla bir adam bir çox dil bildikdə onun üzərinə ös türkçəni geri qaytarma potensialı daha çox ola bilər. Və Atatürk də bu adamdan istifadə edir. Bu adam bu işində nə qədər səmim olub, qeyri-səmim olub, bunu ayrıca saatlarla danışmaq olar. Lakin məsələ bu deyil. İstifadə edir be. Onu diyen adam əminəm ki, yazdığı telefon xristianındır. Müslüman telefon deyil ki, türk telefonu deyil ki. Yazdığı internet xristianındır. Amma Atatürk Əlməndən bu gün də istifadə edibsə, bu böyük bir fəciadır.